Gözümü açmışam, atamı görmüşam, oynayırdım həyətdə, papağın emalatxanası birinci mərtəbədə idi o vaxt. Gedirdim emalatxanasına hər gün, demək olar ki, bir neçə dəfə. Rənglə də işləyirdim, akvarellə də, yəni, rəngli karandaşlarla. Həm ki, mən indi başa düşürəm ki, mən mani olurdum ona. Ancaq heç vaxt mənə demirdi ki, çıx bayraq, adam var mənim yanımda, heç vaxt. Elnur, deyəsən, səni biz belə birdən yaxalayası olduq emalatxanada. Xarici səfərlərdə tez-tez olursan, əsasən Amerika Birləşmiş Ştatlarında həm yaşayırsan, həm yaradıcılıqla məşğulsan və sənin indi Bakıda olmağın bizə bir fürsət verdi ki, səninlə də bir görüşümüzü keçirdək. Nə üzərində çalışırsan? Mən indi Bakıya kitabla əlaqədar gəlmişəm, papağın kitabını. 1998-ci ildə biz Cavan rəssamların sərgisi olduğu Amerikada getdik ora. Mən, Buqar, Murad, Hüseyin Axverdiyev, Leyla, Axunzadə. Ondan sonra qayıtdıq Bakıya, mənə bir dənə də təklif edirdilər, bir dənə də sərgi. Mən gəlin qayıtdım ora. Belə oldu ki, bir neçə dəfə getdim, gəldim. Neysə, proyektlər oldu, sərgilər oldu, orada qaldım bir az çox. Hələ belə qaldım, bir də görürsən, 10 il keçdi orada, başladım işləməyə orada. Elnur, mən əgər tamaşaçılar üçün də maraqlı olar, mənim özüm üçün də hansı qalereyalarda çalışdın, harada sərgiləndi əsərlərin? World Bank-ın qalereyasında oldu birinci sərgimiz. Sonra oradan sonra gələn il oldu Lipa qalereyasında, Washington'da. Sonra New York'da da oldu. Türkiyə, Amerika kültür mərkəzində. Sonra oldu Indiana'da. Sonra oldu Pensilvaniyada. Birinci sərgimiz olanda buradan. Mənim heykəllərim getdi, taxta işlərim, bir də əsas taxta işlərdi. Rənglənmiş taxta. Heykəllərdi, ancaq mən özümlə fotolar da götürmüşdüm. O vaxtı Azərbaycan International'da mənim şəkillərim çıxmışdı, foto şəkillərim. Çünki mən 94-cü, 96-cı illərdə Sabirabadda qaçqın uşaqları ilə dərs keçmişəm, rəsim dərsi. O vaxtı hələ çəkib başlamışam foto çəkməyə. Onun əlaqədar mənim 2 ilə kalan bir xeyli iş toplamışdım. Pəncərələr, sonra portretlər, uşaqların portretləri, necə yaşayırlar qaçqınlar. Qəlili işinə oturmuşduq bir məclisdə, dedi ki, sən neyinə məşğul olsan, deyirəm, bəs mən belə işlərim var. Başladı baxmağa şeyə, jurnalı, dedi ki, bu işlər aradadır, bütün məndədir. Getirə bilərsən, deyirəm, götürərəm. Neçə dənədir, filan qədərdir. Sərgi mən istəyirəm açmaq, sənin işləri təqdim eləməkdir ki, olar. O işlərlə əsas, demək olar ki, bu qaçqınlarla və qədər mənim işlərim, fotolarım orada çox sərgilərim oldu. 90-cı ilin axırı ilə, 2000-ci illərlə.
Azərbaycanın düşdüyü bu vəziyyət, qaçqın problemi, itirilmiş torpaq, bunlar hamısı hər bir vətəndaşı narahat eləyən bir məsələdir. Harada sən çəkdin o fotoları, nə cür oldu sənin təmasın bu qrup insanlarla, nə cür oldu ki, bəlkə bu sualı belə verin, qoymaq da düzgün deyil, amma yaradıcı insanın öz bilavasitə yaradıcılığından ayrılması da çətin məsələdir ki, sən rəngkarlığı deyək qoydun və bir müddət həsr elədin bu qaçqınların həyatını işıqlandırmağa. Və mən onu deyim ki, bu ümumiyyətlə Azərbaycandan kənarda bu fotolarda göstərilməyi müəyyən bizim reallıqları göstərməkdə dünya ictimaiyyəti üçün də mələbirəm ki, müəyyən bir rolu var. Hər şey təsadüfən oldu. Küçə ilə gedirdim Bakıda, Tarlana rast gəldim. Tarlan qorxdu. Tarlan dedi ki, Elnur, böyle bir, mən şeyə gedəcəm, Sabirabada qaçqınların düşərkəsində. Gedmək istəmirsən. Mən rəssam kimi maraqlıydım, görməmişdim qaçqınların necə yaşayırlar, nə məsələdir vaşı üçün, heç nə xəbər. Yəni, bilirdim ki, qaçqınlar var Azərbaycanda, şəhərdə gördüm, ancaq belə necə bunlar düşərgədə necə yaşayırlar görmürdüm. Gedməkdən sonra dedi ki, belə bir qrup yaradıram mən, mənə rəssam lazım olacaq. Sən işləmək istəmirsən bu uşaqlarla, dedim ki, işləyərəm. Dedim, mən işləməmişəm uşaqlarla heç vaxt edəcəm, böyle qaçqın uşaqlarla, bilmirəm necə. Dedi, hər şey, baxar, hər şey kömək edəcək sənə, başa salacaqım sənə. Belə-elə başladı, həftədə iki dəfə gedmək Sabirabada, orada qalırdıq, düşərgədə işləyirdik uşaqlarla. Mən sözün düzü orada heç nəyi öyrədmirdim uşaqları, onun prosto bunlarla məşğul olurdum. Əsas məqsədimiz bu uşaqları stresdən çıxarmaqdır. Müharibə stresindən sonra yəni rehabilitasiya proqramıdır. Bizə Norveçlər o vaxt nəzarət edirdilər. Cürbəcür proqramlardır da, yəni rəsim vardı orada, sonra keramika, heykəl edirdik. Orada rəqs proqramı vardı, ayrı adam apardı, sonra idman dərsi vardı. Mənə çox maraqlı. Gedirdim o şeylərin, çadırların içinə, otururdum bunlarla da. Bir xeyli şəkil toplandı. Sonra o proqram qutarandan sonra kitab şey eləmədi, sifariş edilər. Böyle bir seriya yarandı. Vaqonlarda qalan adamlar, sonra qaçqınlar, sonra şeydə, çadırda. Böyle Amerikada məndə təklif eləyəndə dedilər ki, sərginin adını nə qoymaq istəyirsən? Dedim ki, çadır qoyaq da, çadır. Mən gözümü açmışam, bu bağda böyümüşəm. Atam bağa gətirib, yayda gətirirdi bağa, qışda gətirirdi, gəlirdi bağa. Mən bu bağda böyümüşəm. Düzdür, bağ deyişib, ağaclar böyüyüb, ağac çoxalıb. Ancaq bağ mənim üçün hər şeydir. Bu bağ hər şeydir mənim üçün. Mənim tarixim, mənim ömrüm, mənim gələcəyim, bilmirəm. Hər şey mənim üçün bu bağdır. Bu bağ bir dənəsi. Yaradıcılığın ilk dövründə, ilk illərində həm rəngkarlıq işləri edirdin, həm keramika edirdin və buradakı motivlər, buradakı yanaşmalar haradasa sənin atan, görkəmli rəssam, bizim dostumuz Rasim Babayevin elə bir ki, mövzularının inkişafı idi. Nə cür oldu ki, sən onun yaradıcılığını elə bir ki, davamı kimi sən müəyyən problemləri özün üçün başladın həll eləməyə və bizə təqdim eləməyə başladın. Mən istəyərdim, bu başlanğıc nöqtəsindən bir balaca xırdalayasın bizim üçün. Birincisi, mən deyə bilərəm ki, mən çox xoşbaxt adamdım ki, belə ailədə anadan olmuşam ki, mənim belə atam var, olub. Mən olub deyəndə, indi bura gələndə babamın maskonudur. Elə bil, mən burada böyümüşəm, elə bil, mənə elə gəlir ki, atam yanımdadır, pastaya yanımdadır. Mən hiss edirəm onun
ki, həmişə onu hiss edirəm. Yuxuda da gəlir mənim yanıma, həmişə. Yəni, onun ruhu yandıdır. İkincisi, mən niyə görə xoşbaxtam, çünki atam rəssam olmağına görə, böyük rəssam olmağına görə. Onun yanında çox gözəl rəssamlar olur. Ona görə mən bu evdə anadan olmuşam. Bu evdə də demək olar ki, gözəl rəssamlar olur. Mənim yadımda da Səttar Baxuzadə, bax bu divarın dalında Səttarın başqa olur. Aşağıda Kamal Əhmədin oxuyur. Tofiq Cavadovun maskoru burada olub. Yəni, çoxlu-çoxlu Fazil Nəcafovun maskoru olub. Demək istəyirəm ki, burada həm o atamın dostları idi, Qorxmaz Efendi, hamısı, həm də mən onlarla yəni, görüşmüşəm. İndi düzdür, şeydir, yaşda biraz fərq vardı, ancaq mən çox vaxtı gələndə maskoya, məsəl üçün, papamla gördüm ki, rəssamlar oturub, mən otururdum onlarla söhbət eləməsəm də, oturub qulaşırdım, ne danışırlar, ne inirlər, ne bilmirəm, böyle de. Maskoyla gedib yayırdım, papa ilə maskoya gedəndə o mənə apardı mənə özü ilə. Orada da maskoyla gezirdim. Yani ona görə mənim həyatım belə keçirdi də. Bu, Əşrafın yanına apardı, Əşraf Muradın yanına, Kemalın yanına. Ona görə demək olar ki, bu mənim ömrümdür də. Mən belə böyümüşəm, bunu görmüşəm. Ayrı şey görməmişəm, atam hər yerə aparıb mənə özünlə, Qobustana, nə bilim, rayonlara, Şəkiyə. Bu mənim məktəbim olub, demək olar. Ona görə də atam deməyib mənə ki, sən mənə davam edəcəksin, ya rəssam ol gənə. Özü dedi ki, ne edir istəyirsən? Cavad məsələsi mənə dedi ki, sən rəssam olmaq istəyirsən, deyirəm mənə rəssam. Nahirə. Rəssam nədir mənə, rəssam? Çətinmişdi, sən nə verəcəkdir? Demə ki, mən istəyirəm də, yaş. Papa dedi ki, əli burada oturmuşdu. Qoy olsun da, istəyir, işləmək istəsin də. Özün bax, çətin yoldu seçmişsən özün üçün. Mən maraqlıdır. Mən iş görmürəm özüm yəni ayrı işdən. Söhbət Cavad Mircavadovdan gedir. Cavad Mircavadovdan. O, həm də sizə bir qohumluğu çatırdı onun. O. Rasim Əlmin xalası oğlu idi. Xalası oğlu idi. Tez-tez gəlirdi buraya, otururdu burada. Yani, söhbət edirdi. Mən də sual verdim. Mən də gedirdim onun yanına, söhbət edirdi. Tofiqdən, tütöv söhbət edirdi. Yani, Cavad özü də mənə apardı. Bir dəfə uşaqlıqda, bir neçə dəfə apardı bağda qalanda, apardı mənə dəniz qırağına gezməyə. O vaxtı mənim yadımda da mən balaca uşaqdım. Orada kərtənkələ tuturdu mənə üçün, nə bilim, köyünə bir şey vardı, yakırı nə deyirlər. Orada qayalar vardı, orada şey, dəmir köyünə şey vardı, orada. Deyirdi, bunlara bax, bu heykələ oxşayır, bu sən nədir, belə. Cavadın da öz şeyləri vardı, danışmağı zədi. Sonra bir daha orada şey vardı, lotka vardı, köyünə o, nə bilim, köyünə vaxtlardan qalan lotka idi. Onu otururduq, deyirdik ki, hələ bunu itələyərik dənizə, gedəcəyik, mənim hara səhətə, dədə. Belə adamdır də. Sonra papa ilə də gedirdik, atam, Cavad, Fazil, gedirdik Qobustana, sonra dəniz qırağı, Abşorunu gezirdik, Nərdaran, Bilgə, belə. Çıxırdıq bağdan, məsəl üçün, gedirdik belə dəniz qırağı, sonra çıxırdıq Nərdarandan, kəndin içində, xan bağı, oradan belə yavaş-yavaş. Söhbət eləyə, bunlar söhbət eləyirdilər. Mən də yəni uşaqdım da, mən elə belə bir şey kimi, kamera kimi hamısını şey yazırdım özüm üçün. Bunların söhbətlərini, bunların düşüncələri, söhbətləri, fikirlərini. Neyse, bu belə çox maraqlı. Hamısı mənim beynimdir, nə eşitdiyim zaten. Çox maraqlı idi mənim. Sən Şinabub obrazını çox variasiyalarda işləyirdin. Şinabub, yəni əncir ağacı kimi və Abşeronun digər simvolları kimi həmişə Abşeron mövzusunda çalışan rəssamların əsərlərində bir xarakterik bir element kimi olur. Bu Şinabublarla bağlı keramikada sən eləmişsən. Mən istəyərdim, bax bu Abşeron təsiratın, sən özün nə götürmüşsən bu torpaqdan, nəyi hiss edirsən? Papa deyirdi ki, mən bu Amerika gedəndən sonra deyir ki, hər dəfə, hər yay qayıdırdım da, buraya bağazıda gəldim, qalırdım papa ilə, darıxırdım. Deyirdi ki, sən gəlirsən bura, burada zarətqa olursan da, mən sənə deyir, iynə vurmuşam burada, bu Abşeronski. Sən uca buradan çıxa bilməzsən heç yana. Bu, adam xəstə olur da, Abşeronda adam, böyüyən adam, uca bu xəstə olur. Uca bu
torpağını xəstədir. O heç yana gedə bilməz. O mən də oradan orada Vaşinqtonda qalıram. Dənizdən uzağam yani. Çay axır bir dənə. Ancaq dəniz yoxdur. O dənizin iyi üçün, o şey üçün darıxıram doğrudan. Məsəl üçün dağda yaşayan adam dənizin qırağında qala bilməz. Mən də dənizin qırağında böyüyən adam şəhərdə qala bilmirəm. Adi şəhərdə, yəni dənizdən uzaq. Mən bu dənizin iyi lazımdır. Mən o xəstə kimi oluram. Yarım ildən sonra o görürəm ki, qala bilmirəm. Nəsə mənə çatmır. Hələ bir hava çatmır. Gəlməliyəm bura. Həm də dediyim kimi mən ömür boyu bağlı qalmışıq yayı. Papa ilə gedib gezirdi Abşeronu. Mən Abşeronda böyüyən adamam da. Zeytundur, əncildir, nardır, zəfərandır, göy gilabıdır. Bu hamısı bir palitra. Hər bir rəssamın, yaradıcı insanın özünün yaradıcı inkişaf xətti olur, trayektoriyası olur. Yaradıcı trayektoriya istəyirəm sən, bir deyəsən. O trayektoriyanın inkişafı nə ilə bağlıdır? Nə səni narahat eləyir, nə üzərində çalışırsan, nəyi sən arxada qoydun, nəyi həll etmək istəyirsən? Bilmirəm, haradan başlamışam, harada bitəcək bu yol. Ona görə mən indi bəlkə də yarım yoldayam, bəlkə də axırdayam, mən onu deyə bilmərəm. Burada hamısı deyir ki, bu Rasimin oğludur, bu Rasimin oğludur, bu Rasimin oğludur. Dedim, baxım, mən bir şey eləyə bilirəm, ya yox. Özüm. Heç kəs orada məni tanımır, ayaqda dayana biləcəyəm. Belə də maraqlı idi özümü şey eləyim, test eləyim də. Orada çox demək olar ki, bu işlər hamısı kommerçiski işlərdir. Yəni, burada kombinat kimi bu işlər. Sifarişlə işləyirsən. Düzdür, pul verirlər sənə, yaxçı pul verirlər. Ancaq öz sənətçi kimi, özü, yəni sifariş eləyirlər. Burada ayrı şey rastlaşırsan. Kimsə gəlir, müştəri işi almaq istəyir, deyir ki, yox, mənim xoşuma gəlmir belə iş, belə iş lazımdır. Yəni ki, Amerika dövrü, Amerikada sən sırf, belə deyək də, yaradıcılıqla deyil, sırf belə sifarişlər əsasında müəyyən yəni, əsərlər eləyirsən. Mən bilirəm ki, sən orada monumental rəngkarlıqla da məşğulsan. Yəni, ümumiyyətlə, Amerika Birləşmiş Ştatlarında çox populyardır bu. Obyektləri deyək ki, istər kommersiya obyektləri olsun, restoran, bar, kafe və yaxud böyük idarə, müəssisə, orada çox fikir verirlər bu bədii tərtibata, divar rəssamlığına, mozaik panolara, vağzallarda çox böyük panolar mən orada özüm də görmüşəm, çox maraqlıdır. Yaradıcılıq amma ancaq Azərbaycanda baş verirsə, ancaq Azərbaycanda baş verir. Cürbəcür işlər vardır, yəni... Yağlı boya ilə də işləyirdi, akril ilə də işləyirdi, kətanın üstündə də işləyirdi, şeydə də damda da işləyirdi. Həm də axırıncı bab hardasa 2010-cu ildə ya 9-cu ildə mən orada Bostonda bir böyük kilsədə restorasiya işlərini gördüm. O çox doğrudan maraqlı işdi, çünki o qədim kilsə idi, orada şeyin içində o dam deyirlər, o günbəzin altında gözəl bir rospistlər vardı, onu restorasiya elədik. Hardasa bir aydan çox mən orada işlədim. Maraqlı təcrübədir, ümumiyyətlə. Çox maraqlı, hə. Yəni, hamısını ala bilmirsən. Ya buradasan, işləyirsən emalatxanada, ya da ki orada. Orada da mənim şeyim oldu, təcrübəm oldu. Çox, yəni 10 ilin içində çox şey görmüşəm, öyrənmişəm. Yəni, burada qalsaydım, öyrənə bilməzdim. İstənilən halda həyat özü təcrübədir və yaradıcı insan üçün də müxtəlif vəziyyətlərdə olmaq, müxtəlif sənət növləri ilə tanışlıq, sənət məkanlarında olmaq o, əlbəttə ki, böyük bilikdir, böyük təcrübədir.
Abşeron mənim üçün dənizdir. Abşeron mənim üçün adadır, bir də dəniz. O budur. İndi Abşeron çox değişir. Dəniz də çox değişir. Çünki bizdə o qayalar var. Orada estakadı qurublar. Düz qayaların üstündə. Hasar tikiblər bu yandan. Hasar tikiblər bu yandan. Orada gözəl üzümlülərlə vardı. Bağlar vardı. Hamısı tutulub. İndi böyülünü, hasarlar tikilir. Heç nə qalmayacaq. Mən gördüyüm Abşeron'dan heç bir əlbəttə heç nə qalmır. Atam gördüyü Abşeron tamam ayrı geyirdi. Yəni 30-cu illərdə, 50-ci illərdə. Sonra o da değişdi. İndi mənim gördüyüm, bilmirəm. Elnur, sən xaricdə və Azərbaycanda yaşayan, tez-tez müqayisə etməyə imkanı olan bir insansın. Yəni, yaradıcı və sənət mühitlərini. Nə cür gəlir sənə? Mühitlərin fərqi, üstünlükləri nədən ibarətdir və çatışmayan cəhətləri nədən ibarətdir? Hər şey saxtalaşıb. Ya orada da, burada da, hər yerdə. Burada prosto biz baxırıq ora ki, ya, orada... Ancaq bütün dünya hamısı xalis, demək olar ki, yarısından çox saxtadır, saxta. Yəni, bu, kimsə saxta iş satır, saxta nə bilim, ideya satır, hamısı bir-birini şey eləyir, kopya eləyir, o onunla uğrayır, bu bununla uğrayır. Çünki internetlə hamısı, indi informasiya çoxdur. Mən gedəndə любой ölkəyə, mən muzeyə gedirəm. Birinci gedirəm, məsəl üçün, tarixi muzeyə. Məsəl üçün, mən ən xoşluyum muzeylərindən, birinci deyə bilərəm, Metropolitan'dır, New York'da. Bütün dünya oradadır. O, bütün dünyanın tarixi oradadır. O, əvvəldən, bir gün edən. Hər dəfə də gedəndə oraya bir şey tapırsan. Həmin şeylə, işə baxırsan, neysə təzə şey açılır sənə üçün. Yəni, Qreçiya olsun, İtaliya olsun, Kipr olsun, İslam ölkələri olsun, şey, incəsənəti. Gözəldir burası, böyle söz ola bilməz. Mənim maraqlıdır, məsəl üçün, incəsənətdən başqa indi müasir, dünyada nə baş verir? Müasir, yəni zamanıda olan şeylər, bu, məsəl üçün, bu Qaddafi ilə əlaqədər, ya Saddam Hüseyin ilə, bu İraq müharibəsi ilə, belə dəhşətli şeylər mən incəsənətdən görmürəm. Yəni, demək istəyirsən ki, sənətdə baş verənlər siyasətdə baş verənlərdən geridə qalır, özünün emosional təsiri baxımından. Ən maraqlı şeylər mənə elə gəlir, indi küçədə gedir. Yer əssam o keçirməlidir, sonra şey eləməlidir. Yəni, Azərbaycanda olan proseslər çox maraqlıdır mənə üçün. Ancaq sənətdə olan işlər, o dünənki gündür mənə üçün. Əgər səni belə ümumiləşdirə bilsəm, belə fikrimi belə ifadə eləmək olar ki, bütün dünyada, istər Azərbaycan olsun, istər Birləşmiş Ştatlar olsun və yaxud Avropa olsun, ümumiyyətlə sənətə münasibət və sənətin haradasa enməsi və qalxması bir səviyyədə gedir, qiymət baxımından. Yox, yalnız ona görə deyil. Mən belə... Düşünürəm ki, məsəl üçün, liderdən də çox şey asıldı. İndi dünyada hamısı liderlər, hamısı xırda, cırrəşib hamısı. Hər şey olub belə balaca-balaca. Dağdan şəkildə sel gəlir, dağdan. Böyük sel, böyük daş getirir. Düz deyil, qlıba getirir. Düz deyil. Çay axanda belə balaca-balaca. Nə getirir? Xırda-xırda daşlar başlayır şey eləmək. Xırda-xırda daşlar da. Bir sel gəlməlidi ki, böyle qlıba çıxsın da. Bu ayrı cürə bu. Sən mənə deyin, indi qlıba var, qlıba. Qlıba belə figuralar ki, Tofiq Quliyev kimi, nə bilim, Qara Qarayev kimi, Cavad kimi, böyle qlıba. Qlıba lazımdır da. Bu qlıba da hələ belə olmur axı. Yetişməlidir də. Mən həmişə belə qiymətləndirməni öz içərimdə aparanda, indi sənin verdiyin